insafınızı kim götürüb aparmış? Əsgər hələ təzə başa düşürdü. Ölən telli zəriymiş, görüşürdü. Bəs mən atan güllə dəymiş özümə, özcə gəlmiş ki, öz yarım gözümə. Biraz öncə həmən zəfər qazanmış, indi bildi hər şey tərsə qalmış. Taqəti tərk etdi onun dizlərin, düşdü yerə yumdu ağlar gözlər. Xəyalında sökülmüşdü xalçası, dağılmışdı güllərinin baxçası. Yıxılmışdı bütün onun ümidi, dənizdə bir sınıq təncəmi idi. Son peşmanlıq heyf bərə bitirməz, apardı sellər saranı, gətirməz. Kim elini arxasını çevirdi, əldən verər hər nəyi çox sevirdi. Əldən verər bir dünya əsgərləri, hər birisi min dana telli zəri. Elmənəmdir demək. Yaşatsam yaşaram, öldürsəm ölərəm. Elimizi yaşatmaq ancaq bizim hamımızın boynumuzda olan vəzifəmiz, borcumuzdur. Dostlarım, qardaşlarım, ey o kəsləri ki, maaşa uyubsuz, ey o kəsləri ki, qarnınızın hayına qalıbsız, ey o kəsləri ki, ancaq bir əmniyyətiz olsun deyə zülmə sarı gedibsiz, zülmün arxasında durubsuz, zülmün çadırının dirəyi olubsuz. Bunu bilin, bizim əsil dirəyimiz, əsil məhkəmiz millətimizdir. Əsil vətənimiz, azadlığımız Güney Azərbaycandır. Bunu bilin qardaşlarım, gəlin vətənimizə biraz daha diqqətli olun. Çünki gələcəkdə dediyimiz kimi bahar gələndə siz üzüqgərək kömürlər olacaqsınız. Gəlin indidən milləti seçin, azadlığımızı seçin, vətəni seçin. Ötürün bütün zülmün binasını, buraxın getsin zülmkar insanları. Paç olun, yaxşı insan olun, haqqa sarı olun, vətənə sarı olun, millətə sarı olun. Sevgili vətəndaşlarım, dəvət edirəm bir başqa görüntüyə. Baxasız, Güney Azərbaycanın bir başqa dadını alasız, ondan sonra görüşürüz. Çox sağ olun.